Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hər birinizi xoş gördük. Deyirlər, həyat mübarizədir. Xoşbəxt anları olduğu kimi, çətinlikləri, problemləri də var. Xoşbəxt anları yaşamağa nə var ki, hamımız sevinç içərisində oluruq. Əsas odur ki, bax bir çətinliyə düşəndə, bir problemlə üzləşəndə, o mübarizliyini, o cəsarətini, o sayıqlığını əldən verməyəsəm. Çətinlikdən tez bir anda çıxmağı bacarasam. Bax, belə bir məqamda Şəms Təbrizinin çox gözəl bir kəlamı yada düşür. Şəms Təbrizi yazırdı ki, İşlərim alt-üst oldu deyə şikayətlənmə, üzülmə. Nə bilirsən altının üstündən yaxşı olmadığını? Çox gözəl, dərin hikmətə malik bir kəlamdır. Bax, bu kəlamın daha dərindən anlamaq üçün sizə kiçik bir həyat hekayəsi söyləmək istəyirəm. Bir gün bir kişi dənizdə səyahətdəymiş gəmi ilə. Necə olursa gəmi batır. Bütün sərnişinləri ilə bərabər. Bu kişi sağ qalır, min bir əziyyətlə yaxınlıqdakı adaya üzə-üzə gəlib çıxır, başlayır şikayətlənməyə bəxtindən, taliyindən. Üzünü tutur yaradana ki, sən bu nə iş idi mənim başıma gətirdin? Nə isə ki, bir minvalla qalır bir müddət bu adada. Adadan biraz ağac toplayır, biraz yarpaq toplayır, biraz odun toplayır, özünə balaca bir daxma düzəldir. Biraz da bu daxmanın içərisində qalır, bir gün gedir balıq tutmağa, qaydanda görür ki, daxması od tutub yanır. Kişi oturur, başlayır ağlamağa, yenə əlini açır Allaha ki, Allahım, mən sənə nə pislik eləmişəm ki, sən bunu da mənim başıma gətirirsən, özümə bir daxma düzətmişdim, onu da mənə çox gördün. Kişi ağlayır, bir başına döyür, bir gözünə döyür, nəhayətdə kişi yuxuya gedir. Gözünü açanda görür ki, adaya bir gəmi yanalıb, kişini gəliblər qurtarmağa. Kişi deyir, bəs siz məni necə tapdınız, nədən bildiniz ki, mən buradayam? Kapitan deyir ki, siz dünəndən bizə tüstü ilə dumanla harada olduğunuzu işarə vermişsiniz. Doğrudan da bax belə məqamda Şəms Təbrizinin sözləri yerinə düşür. Əzizlərimiz, biz səhər çağı olaraq sizə arz edirik ki, bütün işləriniz qaydasında olsun. Ən əsası odur ki, çətinliyə düşəndə, bir problemlə üzləşəndə, bax belə gözəl kəlamlardan istifadə edəsiniz. Ən əsası da Şəms Təbrizinin bu kəlamı sizin yadınıza düşsün. Onu da qeyd edeyim ki, bax bu həyat hekayəsini hörmətli Qəndirə xanım Paşayevanın son elə çapdan çıxmış o kitabından oxumuşdum, sizlərlə də bölüşdüm. Məsləhətdir ki, bax bu kitabları alıb oxuyasınız, çünki içərisində çoxlu həyatımızı dəyişəcək həyat hekayətləri var. Bir daha hər birinizə söyləyirik, sabahınız xeyir olsun və icazənizlə proqramımıza başlamaq istəyirik. Bu səhər bizim musiqili qonaqlarımız var studiyamızda. Tar ifaçısı Rəşad İbrahimov və kaman ifaçısı Təbriz Yusifov. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Səhər-səhər istəyirik sizdən bir gözəl instrumental ifa.
teşekkür edirik Rəşad İbrahimov, Təbriz Yusifov. Doğrudan da bizim muğam sənətimizin inkişafında ifaçılarımızın, ifaçılıq sənətimizin çox böyük yeri olub. Üzeyir Bey'den Üzübəri bugünümüzə qədər istər tar ifaçılarımız olsun, istər kaman ifaçılarımız olsun, çox yüksək bunların xidmətləri oldu. Mən bilirəm ki, siz Elnur müəllimin, Elçin müəllimin həmçinin tələbələrsiniz. Buradan elə sizin müəllimlərinizi də salamlayırıq. Deyəsən, bu yaxında İngiltərəyə bir səfərləri də var. Konsert proqramı ilə gedib çıxış eləyəcəklər. Sağ salamat getsinlər, qayıtsınlar. İnşallah səfərdən qayıdandan sonra onları studiyamızda qonaq eləyərik. Bu arada, hörmətli tamaşaçılarımız, təşəkkürlərimizi bildirmək istəyirik. Elə səhər-səhər Baku City Hospitala verilişimizə dəstək olan sponsorlarımıza. Əzizlərimiz, səhətində bir problem olan həmvətənlərimiz buyurub müraciət edə bilərlər Baku City Hospitala. Baku City Hospitalda, bax bu klinikanın çox geniş profili var. Kardiologiya, endokrinologiya, lor, urologiya, oftalmologiya, pulmonologiya, təcili yardım şöbəsi, hətta Baku City Hospitalın evdə xidmət adlı bir şöbəsi də artıq fəaliyyətə başlayıb. Bizim elə deyək ki, həmvətənlərimiz var ki, onlar yaşları ilə əlaqədar, ola bilər ki, əlillik problemləri var. Klinikaya müraciət edə bilmirlər, gedə bilmirlər. Bax, belə anlarda siz Baku City Hospitala sadəcə olaraq telefon açıb müraciət edə bilərsiniz. Baku City Hospitalın tibbi briqadası evdə xidmət, bax, belə adlanır. Gələcəklər sizin evinizə, ünvanınıza və sizə lazım olan bütün tibbi xidməti sizə göstərəcəklər. Biz də səhər çağı olaraq Baku City Hospitalın ən məşhur həkimlərini vaxtaşırı studiyamıza dəvət edirik ki, sizinlə canlı-canlı ünsiyyətdə olsunlar. Bugün də bizim sağlamlıq rubrikamızda bax bu klinikanın çox məşhur oftalmologu olan Ergün Rəşid Əlizadə bizim qonağımız olacaq. Ona görə diqqətiniz bizdə olsun. Növbəti bir təşəkkürümüzü də bildirmək istəyirik Sanni Qrupa. Əzizlərimiz, Sanni mağazaları hər dəfə yeni-yeni kampaniyalarla sizin görüşünüzə gəlir. Burada ən əsas şərt odur ki, siz faizsiz kreditlərdən istifadə edə bilərsiniz. Ən aşağı qiymətlər də Sanni mağazalarındadır, ən sərfəli kredit şərtləri də. Daha sonra onu da qeyd edək ki, bax bu mağazalarda tələbələrə, kursantlara, hərbiçilərə xüsusi olaraq endirimlər və güzəştlər olunur. Ona görə evinizə bir əşya almaq istəsəniz, xüsusilə də elektrik malları almaq istəsəniz, Sanni mağazaları sizin yolunuzu gözləyir. Gəlin indi sizinlə bərabər ayrılaq qısa reklam fasiləsinə, reklamlardan sonra səhər çağı növbəti qonaqlarını qarşılayacaq. Əzizlərimiz, artıq bizim studiyamızın ilk qonağı təşrif buyurub. Respublikamızın əməkdar artisti, Gənc Tamaşaçılar Teatrımızın çox sevilən, çox hörmət etdiyimiz aktrisamız, Prezident mükafatçısı Naibə xanım Allahverdiyeva. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mən də bütün tamaşaçılarımızı nurlu sabahlar arzu eləyirəm. Elə də sizin Lider Televiziyasının bütün kollektivinə. Sizə də təşəkkürümü bildirirəm ki, bu gözəl sabah, bu yağışlı, çiskinli havada mənim çağırmasın. Payız havasında. Amma doğrudan mənə çox ləzzət eləyir yağış. Ümumiyyətlə, mən biraz romantik insanam belə. Ona görə mənə çox belə gəldim, maşına oturdum, belə musiqi işidirdim həm də yol gələ-gələ. Nostalji hisslər baş qaldırdı, hə, sizdə? Təbii. Xüsusilə sizi gördükdə. Təşəkkür edirəm. O zamanlar işlənmişik də, ona görə. Təşəkkürlər. Ümumiyyətlə, sizin ətrafınız, sizin dostlarınız, məsələn, tamaşaçılarımızdan fərqli olaraq, tamaşaçılar həmişə Naibə xanımın ümumiyyətlə rollarında çox belə şağraq, çox belə deyən, gülən, qəhqəhələri ilə deyək ki, o səhnəni ələ almağı bacaran bir insan xarakteri, yəni onu da görürlər. Amma onun ətrafı, onun dostları həmişə deyirlər ki, Naibə xanım həddindən artıq kövrək insandır. Yəni, Naibə xanıma adi bir sözlə xətrinə dəyib könlünü sındırmaq olar. Çox qəribədir. Sizin həyatdakı, deyək ki, o hər bir insanın həyatda da bir rolu var axı. Həyatdakı rolunuzla səhnədəki rolunuz tamam fərqlidir. Mən sizə bir söz deyərdim. Ümumiyyətlə, yəni mən aktrisayam. Səhnədə mən tamam müxtəlif tipli obrazlar yaradıram. Yəni, səhnədə mən özüm deyiləm. Yəni, Naibə deyil, başqa bir obrazdır. Bugün mən kraliçəyəmsa, sabahlar mənə həkim ola bilərəm. O birisi gün adi bir dilənç ola bilərəm, süpürgəç ola bilərəm, qaraç ola bilərəm. Yəni, biz insan obrazlarını yaradırıq. Ona görə də bəzən görürsünüz ki, tamaşaçılar, mən yadıma gəlir bir zamanlar bu Qara Volqa filmi vardı. Rita, Rita rolu. Rita, xarakterin obrazda. Erməni qızı obrazını yaratmışdım o zamanlar, o dövrlər. Yəni, demək olar ki, mənim hələ o qədər də məşhur olan bir dövrüm deyildi. Hələ təzə-təzə belə. Çox alınmışdı o rol. Alınmışdı, bəli, o bax. Və o zamanlar mən elə bil ki, küçüyə çıxanda gördüm ki, insanlar mənə belə
qəribə baxışlarla baxırlar. Belə nifrət edici baxışlarla, ikra hissindən baxırlar. Mən düzdür, təzə-təzə mənə pis təsir eləmişdi. Onda mən rejissora deyəndə ki, bu nə roldür mənə verdiyin, cəmaat mənə bir cür baxır. Dedi ki, deməli sənin rolün alınıb. Alınıb. Ki sənə o cür baxırlar ikra hissindən. Yadınızdadır. Obrazlarda artıq, amma indi insanlar çox qəribədir. Mən tək komediya janrında oynamıram. Mən demək olar ki, televiziyada əsasən oynadığım obrazlar komediya janrında olub. Amma mən əsasən teatrda demək olar ki, dramatik obrazlar oynayıram. Yəni, mən komediya janrında çox az oynayıram. Amma indi insanlar məni görəndə, görsən ki, belə məni görən kimi hamı başlayır gülməyə. Çox qəribə bir şeydir. Bilirsiniz, nəyə üçün televiziya daha çox tanıttırır aktyorlarımızı. Mən sizin ki, ümumiyyətlə, mənim bir aktrisa kimi teatrı yox, açığın deyirəm sizə. Yəni, məni televiziya yetişdirdi. Televiziya insanlara məni tanıdır. Hansı rejissorlar? Birincisi, ilk növbədə mən Ramiz müəllimə, Ramiz Mirzəyevə. Ramiz Həsənoğlu. Mənim müəllimim icazənizlə, mən salamlayım müəllimi və deyim ki, sabahınız xeyir olsun. Ona dərin təşəkkürümü bildirirəm. Şərif Qurbanəliyevə. O da Ramiz müəllimin tələbəsi idi, bəli. Bəli. Yəni, onlar məni dəvət elədilər. Düzdür, çox balaca bir obraz ifa etdim yarmışda tamaşasında. Amma demək olar ki... Balaca obraz deyil, o tamaşanın qaymağıdır, gülüdür, çiçəkdir. Yəni, o mənə də deyirəm ki, o zamanlar yadıma gəlir Şərifə, dedim ki, bəs biz bir yerdə oxumuşduq Şərifə. Mən dedim ki, bu nədir, dedim, bax, balaca bir obraz vermişsən mənə. O da mənə qayıtdı ki, yəni, rolün böyük, kiçiyi yoxdur. Amma sonra mənə qayıtdı bir gün, deyir, görürsən necə şillə vurdun. Və o dövrdən artıq 18 il keçir demək olar ki. Hələ də aktualdır. Hələ də aktualdır, hələ də o obraz insanların yaddaşından silinmir. Hər də mənim özümə də belə acıq gəlir ki, yəni mən bu qədər rollər oynamışam. Amma yadda, bilirəm ki, sizin də danışa-danışa tamaşaçılarınızın yadına düşdü o Tomka Maki. Harbası təbii ki, bu məni bilirsiniz. Bir tərəfdən şöhrətləndirdi, amma bir tərəfdən də aktrisa kimi elə bil məni belə məngəriyə saldı. Ambulansı sıxdı, aydındır. Bu barədə söhbətlərimizi davam elətdirəcək və mən intizarda saxlamaq istəmirəm tamaşaçılarımızı. Bilirəm ki, musiqili qonağımızın kim olduğunu indi bax bu barədə maraqlanırsınız. Bugünləri bizim muğam ifaçılığımızda, muğam sənətimizdə artıq öz dəsti xətti ilə seçilən bir xanəndəmiz, qonağımızdır. Təyyar Bayramov bizim qonağımızdır, Respublikamızın əməkdar artisti. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Səhər-səhər sizdən bir ifa istəyək mi? Sən hicrandanı gözlərəm yolunu hər axşam çalı Gəl çəkmə sinəmə sən hicrandanı Qadan mən alım gəl gəl Başına donanım tez gəl Qadan mən alım gəl gəl Başına donanım tez gəl Qadan mən alım başına Mən dönüm sənin qadan mən alım başına dönüm Qadan alım başına mən dönüm sənin Özünə qurbanam yar, sözünə qurbanam yar Özünə qurbanam yar, sözünə Gəl, gəl, başına dolanım, tez gəl Qadan mən alım, gəl, gəl, başına dolanım, tez gəl Qadan mən alım, başına dönüm Qadan alım, başına mən dönüm sən Qadan mən alım, başına dönüm Qadan alım, başına dönüm
yaşaya bilmərəm mən səndən ayrı. Gün necə yaşasın çəməndən ayrı. Yaşaya bilmərəm mən səndən ayrı. Gün necə yaşasın çəməndən ayrı. Qadan mən alım gəl gəl başına dolanım tez gəl. Qadan mən alım gəl gəl başına dolanım tez gəl. Qadan mən alım başına dönüm. Qadan alım başına mən dönüm sənin. Qadan mən alım başına dönüm. Qadan alım başına mən dönüm sənin. Özünə qurbanam yar, sözünə qurbanam yar. Özünə qurbanam yar, sözünə qurbanam yar. Qadan mən alım, gəl, gəl, başına dolanım, tez gəl. Qadan mən alım, gəl, gəl, başına dolanım, tez gəl. Qadan mən alım, başına dönüm. Qadan alım, başına mən dönüm sənin. Qadan mən alım, başına dönüm. Qadan alım, başına mən dönüm sənin. Qadan mən alım, başına dönüm. Qadan alım başına mən dönüm sənin. Qadan mən alım başına dönüm. Qadan alım başına mən dönüm sən. Aman ay aman ay ay. Buyurun bura Təyyar müəllim. Təyyar müəllim də oradan da muğamlarınızı elə ifa eləyir ki, elə o deyildiyi kimi, bax indicə dediyiniz qadan alın başına dönüm, elə bilirə muğamlarımızın qadasını alıb başına dönürsünüz. Mikrofonu açın səhər-səhər. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Ayda xanım, salamlayıram da bizim. Açın zəhmət olmasa Təyyar müəllim mikrofonumuzu. Bir daha sabahınız xeyir olsun. Sizi salamlayıram. Ayda xanım, salamlayıram bizim gözəl sənətkarımız və bu sürprizdən bizlərə baxan bütün tamaşaçılarımızı salamlayıram. Hər zaman günləri uğurlu, xeyirli olsun inşallah. Amin. Sizi görəndə Təyyar müəllim, mütləq adamın yadına, hər bir tamaşaçımızın yadına muğam müsabiqələrimiz düşür. Çünki muğam müsabiqəsi ilə Azərbaycan tamaşaçısı sizi tanıdı, sevdi və sizin həyatınızda bax, o müsabiqə bir dönüş yarattı, çevriliş oldu. Düzdür, elədir. Və digər mənim sənət dostlarımla, yəni aid etmək olar bu xanəndələrin sırasına. Bilirsiniz, muğam müsabiqəsi mən hər zaman qeyd edirəm. Yəni bizim ustalarımız üçün bu şərait yaramayıb. Onlar illərlə, əziyyətlə yəni gəlib bu səviyyə çatıblar. O, təbii ki, bu zəhmət tanınmaq başqadır, bəli, zəhmət və onun bəhrəsini görmək başqadır. Ancaq muğam müsabiqəsi elədi ki, bu müsabiqələr 2 ay, 3 ay ərzində tanınırsan. Yəni birbaşa, yəni həftədə 2 dəfə, 3 saat, belə deyək, canlı yayımda bütün xalq səni tanıyır. Yəni, belə deyək ki, bir 15 il səni əvvələ atır. Əgər belə templə çalışsan, əzimkarlıq eləsən, ancaq sən, yəni 10 ilə 15 ilə belə tanınmaq imkanı ola bilər. Deməli, müsabiqələrin bu dərəcədə xeyir var. Bu dərəcə artıq 8 ildir də bizim ölkəmizə gedir və 4-cü müsabiqədir. Artıq 4-cü müsabiqədir. Və sizin də tələbələriniz həmişə olub müsabiqələrdə. Bəli, axır, yəni belə deyim ki, mənim müsabiqəni yəni bitirdiyimiz zaman 2005-2006-cı ildən sonra 2007-2008-də mənim artıq 2008-2009-da yəni tələbələrim iştirak edir. Tələbələrin iştirak, yəni özüm iştirak elədiyim müsabiqədən sonrakı 3 müsabiqədə mənim tələbələrim iştirak edib. Təbii ki, bu da sevindiricidir inşallah. Sözsüz, çünki bu sahədə siz ən gənc müəllimsiniz. Bəli, mən və bu sahədə yəni xanəndələr arasında bilmirəm, bəlkə mən səhv eləyirəm. Mən bildiyim qədərincə ən gənc fəxri ad alan da elə sizsiz. Bəli, düz buyurdunuz. Və bunun üçün də öz təşəkkürümü bildirəm təbii ki, cənab prezidentimizə. Ona görə tələbə yetişdirməkdə gərək davam eləyəsiniz. Çünki bu bilirsiniz,
adı çalışıb doğrultmaq lazımdır. Hər zaman o stabilliyi saxlamaq lazımdır. Mən hər zaman qeyd edirəm, yəni indi də qeyd edirəm, öz təşəkkürümü bildirirəm Milli Konservatoriyanın rəhbəri Xalq artisti Siyavuş Kərimiyə. Salamlayırıq buradan Siyavuş Kərimiyə. Kafedranın müdiri, Muğam Kafedrasının müdiri Arif Baba və məni. Milli Konservatoriya, yəni müəllim kimi artıq ikinci ildir mən orada muğamları tədris edirəm. Asaf Zeynalladır, Musiq Kollecinin yəni çox böyük təhsil ocağıdır. Nazım Kazımova özlərinin təşəkkürümü bildirirəm. O da müəllim kimi yəni. Nazım müəllimi də salamlayırıq. Və əsas ustadım, məni bu sənətə gətirən Mənsum İbrahimova öz təşəkkürümü bildirirəm. Bakıdadır mı Mənsum müəllim? Hal-hazırda onlar, yəni bugün canlı yayımla muğam müsabiqəsi olacaq. Naxçıvan. Naxçıvan şəhərindədir. Mən buradan salamlayırıq. Ümumiyyətlə Naxçıvan elinə buradan salamlarımızı yetirir və bütün o muğam müsabiqəsinin iştirakçıları ilə birlikdə, münsiflər heyəti ilə birlikdə Naxçıvanda səfərdədirlər. Sağ salamat. Çox gözəl səsli ifaçılarımız var. Bilirsiniz, hər bir ustalarımızın sözüdür. Mən hər zaman onların sözlərinə istinad edirəm. Hər bir müsabiqədən əgər 2 3 4 ifaçı qazanırsa, yəni bu muğam ifaçılığı, bu sənət. O çox böyük göstəricidir təbii ki. Nabi xanım, bax, istər elə muğam sənəti olsun, istər teatr olsun. Hər ikisi incə sənətin yəni sahələridir. Hər ikisi sənəti ilə, bəli, vəhdət təşkil edir. Amma bax, necə ki muğamda ustadlar yetişdirirlər, muğamları o deyir, 7 muğamımız var, bir-birin muğamları oxuya-oxuya, öyrənə-öyrənə, çünki hər muğamı öyrənməyə illər sərf olunur tələbələr üçün. 7 muğam və o 7 muğamdan törəmə kiçik həcmli muğam. Bəli, şöbələri, onları öyrənməyə vaxt sərf elədikləri kimi aktrisanı da rollar puxtələşdirir, rollar inkişaf elətdirir. Bax, sizin həyatınızda dönüş yaradan obrazınız olubmu teatrda? Təbii, mən ilk növbədə ilk dönüş yaradan, yəni məni ümumiyyətlə tamaşaçılara, yəni teatr sayəsində deyirəm, bir dramatik aktrisa kimi tanıdan Tamara xanım Vəliyevanın çox belə, çox kövrək bir qələmi var. Mənim Ağgüərçinin əsərində ana obrazım oldu ki, mən ondan sonra əməkdar artist adına layiq görüldüm o obrazdan sonra. Nicatın quruluşundaydı o tanışa? Xeyr, Loğman. Loğman Kərimovun quruluşundaydı. Və sonralar, demək olar ki, 1-2 il öncə mən Haqverziyevin Pəri Cadı tamaşasında Şamama Cadını oynadım. Deyim ki, bu tamaşa ilə biz Türk Dünya Festivalına getmişdik. Yəni, bu tamaşa çox bəyənildi. Nicat Kazımov hazırlamışdı, quruluş vermişdi. O tamaşanı görmüşəm. O tamaşa, hə. Və demək olar ki, mənim bu obrazımda bir özüm üçün, bir aktrisa kimi, yəni məni tamam dəyişdirdi. Yəni, insanlar var idi ki, gəlib tamaşaya baxırdılar. Mən indi o Dünya Türk Festivalından danışmıram. Yəni, orada elə sözlər söylənildi bu obraz haqqında ki, mənim özümdə belə məhtəl qalırdım ki, yəni bu cür oynanılıb bu obraz. Çünki orada gəlib mənim əllərimə baxırdılar ki, görək bu sənin həqiqətən öz əllərindir, yoxsa bu geyinilmə bir əldir. Çünki mən orada çox yaşlı, yəni yaşı bilinməyən bir qoca qarını ifa etmişdim. Şamama qarını ifa etmişdim. Nicatı da buradan salamlayırıq. Yəni həmən obraz məni tamam dəyişdirdi demək olar ki, bir aktrisa kimi yeni yol açdı mənə. Təzə istiqamətinizi elə bil ki, tamaşaçılarınızı sürdürlər. Təbii ki, o puxtələşmə söhbəti lazımdır. Aktrisa rollarla puxtələşir. Amma bilirsiniz necə, bəzən, indi açığını deyək də, bəzən görürsünüz ki, insanlar, bizim bir çox aktrisalarımız olub ki, onlar teatrda görürsün, yetişiblər, məşhurlaşıblar, seviliblər. Sonra bəzi söhbətlərə görəm də. Müəyyən intriqalar olur. Bu barədə söhbətimizi davam elətdirərik. Bu arada təşəkkürlərimizi bildirmək istəyirik əzizlərimiz verişimizə dəstək olan sponsorlarımıza. Baku City Hospitalın adını çəkmək istəyirik. Azərbaycanımızın ən məşhur həkimlərinin çalışdığı, fəaliyyət göstərdiyi Baku City Hospital hər zaman səhhətində problem olan həmvətənlərimizin yolunu gözləyir. Əzizlərimiz, doğrudan da burada çox peşəkar həkimlər fəaliyyət göstərirlər. Nəinki bizim azərbaycanlı həkimlərimiz. Eləcə də qardaş Türkiyədən də çox peşəkar həkimləri vaxtdaşırı, bax bu klinika dəvət edir paytaxt Bakıya. Florence Nightingale adlı İstanbulda bir klinika yerləşir. Bax, o klinika ilə Baku City Hospitalın bir əməkdaşlığı var. Elə bu əməkdaşlığı nəticəsində də vaxtaşırı Türkiyədən məşhur həkimlər bizim Bakımıza dəvət olunurlar. Məsələ Baku City Hospitala.
Baku City Hospital'ın yeni bir şöbəsi də fəaliyyətə başlayıb. Çox maraqlı şöbədir. Mən bilirəm ki, bundan çox adam yararlanacaq. Evdə xidmət şöbəsi. Əgər sizlərdən hər hansı birinizin əlilliyi varsa, ola bilər ki, yaşlıdır, ola bilər köməksizdir, klinikaya gedə bilmir, müraciət edə bilmir, onda siz telefon aça bilərsiniz klinikaya. Klinikamızın telefon nömrələrini ekranlarımızdan oxuya bilərsiniz, götürə bilərsiniz və həmin o tibbi briqada sizin ünvanınıza gələcək, evinizə gələcək və sizə lazım olan tibbi xidməti elə yerində sizin evinizdəcə edəcəklər. Buna görə biz səhər çağı olaraq Baku City Hospitalın bütün həkim heyətinə təşəkkürümüzü bildiririk. Daha bir təşəkkürümüzü isə bildiririk Sanni mağazalarına. Əzizlərimiz, Sanni mağazalarımız hər dəfə sizin görüşünüzə yeni-yeni kampaniyalarla gəlir. Ürəyiniz istəyən malları ən aşağı qiymətlərlə, ən sərfəli kredit şərtləri ilə və ən əsası odur ki, faizsiz kreditlərlə əldə edə bilərsiniz. Rayon qeydiyyatında olanlarımız belə tək şəxsiyyət vəsiqəsini götürüb yollarır Sanni mağazalarını. Əlavə olaraq sizdən heç bir arayış tələb olunmayacaq. Və xüsusilə hərbiçilərə, kursantlara, tələbələrə endirimlər və güzəştlər var. Bax, bunlardan mütləq istifadə edin. Gəlin də sizinlə bərabər ayrılaq reklam fasiləsinə. Reklamlardan sonra yenidən birlikdəyik. Yar yanımda günahkaram, doğru sözüm yalan oldu, yalan oldu, yalan oldu. Yar yanımda günahkaram, doğru sözüm yalan oldu, yalan oldu, yalan oldu. Yeriş etdi qəmləşəri, könlüm evi talan oldu. Yeriş etdi qəmləşəri, könlüm evi talan oldu. Bax bu qaşa, bax bu gözə, yandı bağrım döndü közə. Keçən sözü vurma üzə, keçən keçdi olan oldu. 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 Əsgərəm sənə qurban, gəl eyləmə bağrımı qan, bağrımı qan, bağrımı qan. Əsgərəm sənə qurban, gəl eyləmə bağrımı qan, bağrımı qan, bağrımı qan. Əldən uçdu tülək tərlan, sarda kəklik alan oldu. Əldən uçdu tülək tərlan, sarda kəklik alan oldu. Bax bu qayşa, bax bu gözə, yandı bağrım döndü közə.
göze, yandı bağrım döndü köze. Keçen sözü vurma üze, keçen keçti olan oldu. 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 Geçen sözü vurma üze, geçen geçti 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 olan oldu. Qorusun. Musiqiçilərimizin buyurun bura əksəriyyəti söyləyirlər ki, ümumiyyətlə Təyyar Bayrababın səsi xanın səsinə yaxın bir səsdir. Bax, indicə siz orada bir zəngülə vurdunuz. O zəngülə mənim yadıma saldı. Hər Naibə xanım o olmasın bu olsun filmində. Xan orada məclisdəki bir zəngülə vurur. Qısa bir fraqmentdir, amma nə qədər yadda qalandı. Bax, həmən o zəngülə idi. Allah rəhmət eləsin. Çox bizim böyük sənətkarımız, yəni hər zaman məktəb olan xoş xatirələrin yada salınan Xan əmi. Mənim ifamda, yəni onun tamaşaçılar istədiyinə görə hər zaman. Ona görə mən çalışdım düşür. Hansısa bir mahnının bu yəni eşitmişdim bu mahnını. İldırım Həsənov bizim mərhum sənətkarımız. Yəni başqa üslubda, biraz ağır üslub, biraz yeni nəfəs verdi ona və o yeni nəfəs verdiyimizə görə bildik ki, maraqlı olacaq tamaşaçılar üçün. Və orada da istədim o Xan əminin, yəni bu istifadə elədi. Çox gözəl eləmişsiniz. Və mən tamaşaçılarımıza bax təqdim etmək istəyirəm. Gəlin elə buradaca bu diskin təqdimatını keçirdək. Təyyar Bayramovun yeni diski Işıq Üzü görüb. Bax elə indicə ifa elədiyiniz mahnı da burada var idi. Deməli, musiqisi Qəmbər Hüseynlinindir, düzdürmü? Yəni, bu cücələrin mahnısının bəstəkarı Qəmbər Hüseynlinin belə gözəl mahnısı varmış. Burada biraz təzadlar var. Yəni bizim müəyyən sənətkarlarımız dedi Qul Əsgərovundur. Sonra ben araşdırdım, yəni belə ki deməli Qəmbər Hüseynliniymiş. Bəli, kitab, yəni bu kitabda da araşdırdım Qəmbər Hüseynlini. Bəli. Ardı bol olsun, sonuncu olmasın, axırıncı olmasın, axarıncı olsun. Siz bundan hər bir sən istəyir xanəndə, istəyir aktrisa, istəyir digər peşənin sahibləri. Birinci mahnımızda olduğu kimi o sənətin qadasını almalıdır, belə deyək. Əziyyət çəkməlidir. Sənət də onun qadasını İnşallah biz yəni yeni diskimiz ərsəyə gələndən sonra artıq yeni bir 3-4 mahnının üzərində işləyirik. Yeni bir belə deyək üslubda. Yəni onun özünə, əsasına xələl gətirmədən. Sonra orada bir yəni diskimin adı Mənim Azərbaycanımdır. Əlbaba müəllimin Mənim Azərbaycan mahnısı ilə. Bəli, məşhur mahnısı ilə. Sonra Əlbaba müəllimin bir dənə də yeni mahnısı var. Mən üçün onu verdi. Yəni mən ifa etdim. Nə gözəldir. Diskin üzərində hörmətli tamaşaçılarımız deməli Şuşanın təsviri var. Bir də Ağdamdakı çay evinin təsviri var. Birisiz ümumi diskin üzərində. Qarabağı yerləşdirmişsiniz diskin üzərində. Birisiz diskin üzərində. Yəni mənim Azərbaycanımdır. Burada ümumi, yəni bizim o tarixi binalarımız Qız qalasıdır. Bəli. Alov qülləsidir. Yəni Azərbaycanın rəmzi binaları. Heydər Əliyev mərkəzi. Azərbaycanın rəmzi, yəni belə də o. Rəmzi yerlərdir. Bəli. Şuşanın Ağdamında burada təsviri çox yerinə. Bəli, yəni o da bizim Azərbaycanımızdır. Təbii ki, indi işğal altında olsa da biz o tarixi abidələrimizi biz göstərməliyik orada. Ən əsası odur ki, onlar sizin burada izlənmir. Yəni xaricə gedəndə orada da təqdim edirik bunu. Bu da təşəkkür edirik və doğrudan da uğurlu olsun, xeyirli olsun sizin yeni diskiniz. Naibə xanım, ümumiyyətlə bax teatrda dünya teatrını nəzərə alsan, elə Rusiya teatrının özündə də belə bir tendensiya var. Teatrın bir öndə gedən bir məşhur aktrisası var, olur və teatrın repertuarı artıq o aktrisaya yönləndirilir. Hətta məsəl üçün dramaturqlar o aktrisa üçün əsərlər yazırlar. Məsəl üçün vaxtı ki, İlyas Əfəndiyev necə Amalya xanım üçün əsərlər yazırdı. Və Şəfiqə xanım Məmmədova. Şəfiqə xanım. Mehdi Məmmədov. Bəli, bəli. Məsəl üçün. Bax, indi mən bilirəm ki, bizim teatrımıza, Gənc Tamaşaçılar Teatrına bizim çox məşhur rejissorumuz Bəhram müəllim, Osmanov baş rejissor gəlib. Mən bilmək istəyirəm ki, bax, Bəhram müəllim gəlib, siz teatrın çox öndə gedən aktrisasısınız. Bu yöndə hansı rollar, hansı tamaşalar, nə üzərində işləyirsiniz? Bilirəm ki, tamaşaçılar çox maraqlıdır. Maraqlanacaqlar bununla.
Mən belə hələ ki Bəhram müəllim mənə yəni heç bir rol təklif eləməyib. Yəni bu təbii ki hər bütün dünyada belədir. Yəni tamaşaçılar da özündən demək olmasın. Hər zaman olub ki, yəni gəlib kasaya yaxınlaşanda bilet alanda soruşublar ki, yəni bunların özləri deyirlər. Ki Naibə xan bu tamaşada oynayır yoxsa yox. Amma görəndə ki yox. Yəni üzlərini çevirib gedirlər. Çünki o aktrisa o reklamıdır, təbii, o teatrın reklamıdır. Teatrın reklamı, indi hər şey reklama bağlıdır, özünüz bilirsiniz. Özə tamaşaçılar hər zaman sevdiyi aktyorlara, aktrisalar. Təkcə mən orada tək mən deyiləm. Yəni mənim kimi başqa aktrisalar, aktyorlar da var. Amma yəni hələ bir şey yoxdur yəni belə. Amma mən işlədiyimə görə Bəhram müəllim başqa bir yerdən aktrisa dəvət eləyib. Olur, yəni belə şeylər də olur. Təbii, belə də olur. Aktyor dəvətləri olur. İndi ki, onlarla işləyir. Bizim musiqiçilərdən biraz fərqimiz var. Onlar haradasa xoşbəxtdirlər, şanslıdırlar. Ona görə ki, bizim sənətimiz... Özlərinə seç görə bilirlər. Yəni, bizim sənətimiz çox aslı bir sənətdir. Bəli, rejissordan bir başa. Mənə çox üzr istəyirəm. Mənə hərdən tamaşaçılar sual verirlər ki, yəni, nəyə görə, bax, bizim sevdiyimiz, sevilən aktrisaların, aktyorlarımız olub. Nəyə görə sonra onlar çox pis vəziyyətlərə düşüblər, xəstə olublar, teatrdan uzaqlaşıblar. Bilirsiniz, çünki bizim sənət aslı olduğu üçün, rejissorlardan biz əsasən aslı olduğumuz üçün, bəzən görürsün ki, o aktrisadan istifadə eləməyiblər. Şəxsi münasibət də burada rol oynayır. Çox böyük rol oynayır şəxsi münasibət ümumiyyətlə. Amma mən istərdim ki, yəni sənətini sevən, teatrı sevən rejissor heç zaman yəni, bu konfliktlərə yetmir. Yəni, bunu biz bir çox aktrisalarımız yetişiblər, Şəfiqə xanım kimi, Amalya xanım kimi, çox aktrisalarımız olub ki, onlar doğrudan da onları bir şəxsiyyət kimi teatrın rejissorları yetişdiriblər. İndi görək də inşallah. İnşallah, mən inanıram ki, əgər Bəhram müəllim o teatra gəlibsə, yeni-yeni tamaşalar olacaq, özə yüksək səviyyəli tamaşalar olacaq və Naibə xanım Allahverdiyevanın adı o teatrın yeni tamaşaların afişalarında mütləq oxunacaq. Yəqin ki, inşallah. Biz buna əminik. Təşəkkürlərimizi bildirmək istəyirik, hörməti tamaşaçılarımız, verişimizə dəstək olan sponsorlarımıza Baku City Hospitalın adını çəkmək istəyirik. 7 mərtəbəli klinikamızda tibbin ən son nailiyyətlərindən, ən son yeniliklərindən istifadə olunur. Şəhərimizin, ümumiyyətlə Azərbaycanımızın ən məşhur, ən peşəkar həkimləri cəm olub Baku City Hospitalda. Baku City Hospitalın, bax bu klinikanın çox geniş profili var. Lor, urologiya, nevrologiya, terapiya, kardiologiya, hətta təcili yardım şöbəsi belə fəaliyyət göstərir. Hətta evdə xidmət şöbəsi də açılıbdır ki, bu da bizim həm vətənlərimizin birbaşa səhhətinə xidmət etmək üçün açılıb. Çünki elə insanlar var ki, onların imkanı çatmır, onların səhhəti ilə bağlı, əlilliyi ilə bağlı, yaşı ilə bağlı onlar şəxsən özləri gəlib müraciət edə bilmirlər klinikaya. Ona görə bax, klinikaya siz telefon açsanız, klinikanın evdə xidmət şöbəsi, tibbi, briqada gələcək sizin evinizdə, sizin ünvanınızda, laborator analizlərinizdə aparacaqlar, sizə müəyyən müayinələr də edəcəklər. Özü də bu klinikada vaxtaşırı həkimlərin konsultasiyaları, müayinələri, hətta cərrahi əməliyyatların özlərinə belə müəyyən güzəşlər, endirimlər olur. Bax, bu barədə siz gərək klinikaya yaxınlaşasınız. Klinikada marketing işləri üzrə Elnarə xanım fəaliyyət göstərir. Bax, Elnarə xanımdan bütün bu son məlumatları əldə edə bilərsiniz. Növbətə bir təşəkkürümüzü bildirmək istəyirik. Biz Miroğlu Mebelə, şəhərimizin ən iri mebel salonlarından olan Miroğlu Mebel salonuna. Gəlin, Miroğlu Mebelə aid olan video çarx sizinlə bərabər izləyəsən, söhbətimizin ardını dinləyərsiniz. Miroğlu Mebel sizə dünyanın ən tanınmış brendlərindən olan yüksək keyfiyyətli, klassik və modern tipli mebellər təklif edir. Bizim dizaynerlər evinizə və zövqünüzə uyğun olan mebellərin rəng və parça seçimində sizə hər zaman yardımcı olar. Diqqətinizə yetirək ki, yaxın aylarda dünyanın tanınmış mebel brendlərindən olan İtaliyanın Pankasa New Lux klassik mebellərinin də Bakıda yeganə rəsmi nümayəndəliyi məhz Miroğlu Mebel olacaq. İtaliyanın Pankasa klassik mebelləri dünya mebel istehsalçıları arasında birincilərdəndir. Zövqlü insanların zövqlü mebel seçimi olan Pankasanın ilk nümunələri yeni il öncəsi paytaxt sakinlərini sevindirəcək. Hörmətli tamaşaçılar.
tamaşaçılarımız, bakın Pankasya'ya ait olan, bak bu İtalyan mebellerine ait olan katalogu artık bizim stüdyomuza təqdim edilir. Mən bilirəm ki bizim zövqlü xanımlarımız bak bu zövqlü mebellerle çok maraqlanacaklar ve Pankasya'nın mebelleri yeni il öncesi Azerbaycan'a, Bakı'ya getirilecek. Gəlin de sizinle beraber Sanni mağazasının video çarxını izleyelim. Azizlerimiz, ümumiyyətlə Sanni mağazası, bak video çarxı izlemezden evvel diqqətinizə yetirim ki, faizsiz kreditlerle her hansı bir malı elde etmek istəyirsinizsə yollana bilirsiniz Sanni mağazalarına. Tək şəxsiyyət vəsiqənizi götürüb yollanırsınız. Sizdən əlavə olaraq heç bir deyək ki, arayış tələb olunmur. Hətta rayon qeydiyyatında olanlarımız belə Sanni mağazalarından tək şəxsiyyət vəsiqəsi ilə ürəyi istəyən malları əldə edə bilərlər ən sərfəli kredit şərtləri ilə. Hətta deyək ki, kursantlara, hərbiçilərə və tələbələrə də xüsusi endirimlərimiz var, güzəşlərimiz var. Bax, bunlardan da mütləq istifadə etmək lazımdır. İndi sizinlə bərabər biz ayrılacaq Səda İnformasiya xidmətinə. Əzizlərimiz, Azərbaycanımızda və xaricdə baş verən ən son yeniliklərdən xəbərdar olmaq üçün Səda İnformasiya xidmətinə ayrılacaq. Sədadan sonra inşallah biz təyyarın ifasında yeni bir mahnı dinləyəcəyik. Hansı mahnı ifa eləyəcəksiniz? Tamaşaçılarımız bilsin ki, xəbərlərdən sonra siz hansını ifa eləyəcəksiniz? Bəlkə Azərbaycanı ifa eləyəsiniz. Azərbaycan daha gözəl olar. Həm də musiqisi, bax Nadirin sözləri. Əlbəttə, müəllim də elə burdan salamlayırıq. Bizim böyük sənətkarımızı salamlayırıq. Var olsun. Doğrudan da Əlbəttə müəllimin böyük xidmətləri var. Nadirlinin sözlərinə gözəl. Bax, elə sizin bu yeni diskinizdə də həmən mahnı var və diskinizdə elə mənim Azərbaycanım adlanır. Çox gözəl olar bax bu mahnını da dinləmək. İnşallah Səda İnformasiya xidmətindən sonra xəbərlərimizi biz dinləyəndən sonra bax bu mahnını da sizin ifanızda dinləyərik. Əzizlərimiz, onu da diqqətinizə yetirək ki, bax bu yeni diskdə bütün mahnıları bizim elə bu tar kaman ifaçılarımızla birlikdə təyyar ifa edir. Baxaq, izləyək sizinlə bərabər. Yenidən sonra səhər çağındayıq. Şöhretim sen, şanım sensen, damardan
Xəyər müəllim, minnətdarlığınızı bildirir. Bax, bu günləri Azərbaycanımıza elə belə mübariz ruhlu ifalar gərəkdir. Var olsun səsiniz. Təşəkkürümüzü bildiririk bu günləri. Naibə xanım, studiyamıza gəldiniz. Var olsun Azərbaycanımız da oradan. O gözəl Azərbaycanımız var olsun. Amin. Təşəkkürümüzü bildiririk və inşallah bilirəm ki, tamaşaçılarınız, sizi sevən pərəstişkarlarınız, Gənc Tamaşaçılar Teatrının səhnəsində sizin yeni rollarınızı görəcəklər. İnşallah. Sizə də təşəkkürümüzü bildiririk, Təyyar müəllim. Çox sağ olun dəvətiniz üçün. Təşəkkür. Və bu arada biz də təşəkkürlərimizi bildirmək istəyirik verişimizə dəstək olan sponsorlarımıza, əzizlərimiz. Bakı City Hospitalın adını çəkmək istəyirik və diqqətinizə yetirək ki, bizim növbəti irəliyən dəqiqələrimizdə, sağlamlıq rubrikamızda Bakı City Hospitaldan çox hörmətli bir oftalmoloqumuz, qonağımız olacaq. Ergün Rəşid Əlizadə, diqqətiniz bizdə olsun. Bakı City Hospital 7 mərtəbəli bir klinikadır və bu klinikada Azərbaycanımızın ən məşhur, ən peşəkar həkimləri fəaliyyət göstərirlər. Azərbaycanlı həkimlərimizlə yanaşı, İstanbuldan, qardaş Türkiyədən də vaxtaşırı peşəkar həkimlər dəvət olunur paytaxt Bakıya. İstanbulun məşhur bir klinikası var, Florence Nightingale. Bax, bu klinikadan vaxtaşırı həkimlər dəvət alırlar Bakıya. Ümumiyyətlə, klinikamızda müəyyən güzəşlər, müəyyən indirim kampaniyaları vaxtaşırı olur. Laborator analizlər, hətta cərrahiyyə əməliyyatlarına belə, hətta deyək ki, həkimlərin konsultasiyaları, əksər həkimlərimizin konsultasiyaları pulsuzdur. Müəyyən, deyək ki, ayın müəyyən həftələrində də müayinələrə də pulsuz keçirdirlər. Ona görə buyurub müraciət eləyə bilərsiniz. Kimin ki, səhhətində bir problemi var. Ən güvənli yer Bakı City Hospitaldır. Növbəti bir təşəkkürümüzü də bildirmək istəyirik. Sanni qrupa, əzizlərimiz, tək şəxsiyyət vəsiqənizi götürürsünüz, yollanırsınız Sanni mağazalarına. Sizdən əlavə olaraq heç bir arayış tələb olunmayacaq. Rayon qeydiyyatında olan həmvətənlərimizə də bax bu şərtlər aiddir. Faizsiz kreditlər ən əsası budur. Faizsiz kreditlərdən istifadə edəcəksiniz. Ən sərfəli kredit şərtləri və aşağı qiymətlər sizin yolunuzu gözləyir. Xüsusilə hərbiçilər, kursantlar, tələbələr də onlara aid olan güzəşlərdən istifadə edə bilərlər. Və bizim studiyamızı bəzəyən bu dekorativ yastıqları diqqətinizə yetirmək istəyirəm, hörmətli tamaşaçılarımız. Bax, bu dekorativ yastıqlarımız muncuqlarla bəzədilib, qaşlarla bəzədilib, Jalə xanımın əl işləridir. Bax, bu əl işlərindən siz də alıb yaxınlarınıza hədiyyə etmək istəyirsinizsə, ekranlarımızda Jalə xanımın Facebook ünvanını da görürsünüz, telefon nömrələrini də görürsünüz. Bir həftə ərzində, bax, ürəyiniz istəyən yataq dəstlərini, pərdələri, bax, bir də yastıqları Jalə xanım əl işləri ilə hazırlayıb sizə təklif edə bilər. Gəlin də sizinlə bərabər ayrılaq reklam fasiləsinə. Reklamlardan sonra dediyimiz kimi sağlamlıq rubrikamız efirdə olacaq. Əzizlərimiz, Bakı City Hospitala bax bu video çarx vasitəsilə bir səyahət etdik. Elə səhər-səhər Bakı City Hospitalın bütün həkim heyətini salamlayırıq və hörmətli tamaşaçılarımız, sizə söz verdiyimiz kimi artıq bizim sağlamlıq rubrikamız efirdədir və bizim Bakı City Hospitaldan çox məşhur oftalmoloq həkimimiz Ergün Rəşid Əlizadə buyurub təşrif gətirib. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Sabahınız xeyir, mən də tamaşaçıları da salamlayıram. Həmişə sizin studiyada olmaq çox maraqlı gəlir mənə. Ümumiyyətlə, sizin telekanalın və bu verilişin səhiyyə ayırdığı bu diqqəti mən çox təqdirə layiq bilirəm. Çünki artıq bizim bir neçə dənə verilişdə söhbətimiz olub və nə qədər xəstə gəlib, biz o kampaniyalar keçirmişik, pulsuz yoxlamalar və s. nə qədər insan yararlanıb, hamısı həm City Hospitala, həm də ki, sizin telekanala təşəkkür bildiriblər ki, yəni bunların vasitəsilə biz müəyyən dərəcədə xəstələrimizdən agah olmuşuq və müəyyən müalicələr və konsultasiyalar əldə etmişik. Nə xoş, əgər bizim də orada azacıq da olsa bir vasitəmiz olubsa, hansısa bir xəstənin sağalmasında bu doğrudan da proqramın uğurudur. Doktor, bu günləri bax, çox adam belə söylüyür ki, gözünə qara su gəlib. Gözündə qara su var. Bax, el arasında belə danışırlar. Əslində, bu nə xəstəliyidir, nədir? Ümumiyyətlə, el arasında istifadə olunan bu xəstəliklərin adı, yəni qara su, mirvari su, ümumiyyətlə, çox maraqlıdır. Yəni, nə cür insanlar bu xəstəliklərə ad veriblər. Bunların görüntüsünə görə, bunların verdiyi və kliniki əlamətlərə görə. Məsələn, mirvari suyu deyirlər ona görə ki, insanın gözü bulananda, bilduru bulananda, onun gözünün bəbəyində ağ mirvariyə oxşar bir parıltı olur və xalq arasında ona görə mirvari su. Qara su isə özünüz eşitdiyiniz kimi, yəni qara, qaranlıq.
Ümumiyyətlə, həkimlər qara su ilə gələn xəstələrə, yəni glaukoma deyilir bunu tibbi dildə, glaukoma ilə gələn xəstələrə həmişə müəyyən dərəcədə ehtiyatla yanaşırlar. Nədən? Çünki mirvari su elə bir xəstəlikdir ki, tutam ki, onda biz heç bir təhlükə görmürük. Müalicə olunur, əməliyyat olunur, tam aradan qaldırılır və görmə bərpa olur. Qara suda əfsuslar olsun ki, xəstələr əgər gec müraciət edirlərsə, o zaman kömək etmək çox vaxt olmur, mümkün olmur. Bu əlaqəli də onunla ki, ümumiyyətlə, qara su həmişə biz xəstələrə onların müəyyən dərəcədə anlaşıla biləcək dildə başa salmaq istəyirik. Yəni, bitki nə cür quruyur kökündən? Bəli. O cür də göz qurumağa başlayır, gözün siniri. Aha. Yəni, gözümüzdən nuru beynimizə ötürən bir sinirdir. Və o sinir olmasa, o əlaqələndiricidir. O əlaqələndirici olmasa, aydın məsələdir ki, biz görüntünü ala bilməliyik. Belə xəstələrdə, həmişə mən xəstələrə deyirəm ki, yəni, əgər gözünüzdə müəyyən əlamətlər var, onlar haqda biz danışacağıq, əgər siz o əlamətləri hiss edirsinizsə, mütləq həkimə müraciət etməlisiniz vaxtında. Vaxtında, bax, o vaxtı nə vaxtı? Məsələ ondadır ki, bu glaukoma, yəni qara su çox hiləgər xəstəlikdir. Glaukomalı xəstədə görüntü, yəni görmə itiliyi yaxşıdır. Onların görməsi, bəli, normal görüntüdür. Ancaq görmənin sahəsi daralır. Yəni ətraf görüşümüz, bəli, ətraflar ətraf görüşümüz getdikcə yavaş-yavaş sıxılır. Aha. Müəyyən bucağa qədər o hissiyat, yəni o görüntünü insan hiss etmir. Çünki bu periferik görüntüdür. Yəni yavaş-yavaş olduğuna görə hiss bəli, olunmur. Bəli, tədricən, aha, yəni tədricən insan varmır. Çünki görmə itili, məsələn, hərfdir, seçir hərfi. Bəli. Heç bir problem yoxdur. Televizor baxır, televizoru görür. Amma özü hiss etmədən onun görmə bucağı daralır. Aha. Və artıq gəlib müəyyən bir vəziyyətə çatır ki, insan yalnız xırda bir dairə vasitəsilə görə bilir. Artıq qalan görüntü qaranın içində, qaranlığın içində, o qara suyun içindədir. Yəni, heç nə görmək doktor, olmur. Doktor, nə vaxt, nə hansı müddətə qədər bax o, o müddət ala bilər? Belə, o dairənin içərisində gəlib görə bilər. Onu da mən sizə söyləyim. Məsələ ondadır ki, bu qara su xəstəliyində bu fərqli zaman ala bilər. Nədən asılıdır? İnsanın yaşından, bəli, yanaşı xəstəliklərdə, məsələn, əgər onun damarlanmalarında kirəcləşmə, damarlarında kirəcləşmə varsa, aha, o zaman qan dövranı sinirə pozulub və eyni zamanda bu da üstələyir xəstəliyi və görüntü tez aradan qalxır, yəni tez qaranlıq gəlir. Bundan başqa xəstəliyin özünün gedişatı, məsələn, ümumiyyətlə, qara suyun mahiyyəti mən istəyirdim ki, xəstələ anlasın nədir. Qara su xəstəliyində, glaukoma xəstəliyində biz ilk öncə göz daxili təzyiqi yoxluyuruq. Aha, göz daxili təzyiq bu gözün daxilindəki maye ilə, yəni bizim gözümüzün daxili maye ilə doludur. Müxtəlif mayələrdir, şüşəvari cisim, gözün ön kamera mayesi və bu mayələr gözün daxilində təzyiq yaradır. Həmin təzyiq bütün gözün divarlarına da təsir edir. Əgər bu təzyiq çox olsa, o zaman həmin təzyiq damarların divarlarına da təsir edir və damar divarı, aha, sıxılır. Aha. Sıxılma nəticəsində qan dövranı pozulur. Qan da bizim bədən üçün qidadır. O qida yetəri qədər göz sinirinə çatmır və gözün siniri başlayır tədricən ölməyə. Yəni, aha, qida almamaq nəticəsində. Çox gözəl izah elədiniz. Buna görə həmişə biz ilk öncə göz daxili təzyiqi ölçürük. Aha. Göz daxili təzyiq ölçüldükdə, yəni insanlar göz daxili təzyiq kimdə varsa iki cür ola bilər. Buna deyirlər lal, yəni ağrısız forması. O zaman xəstə heç nə hiss etmir. Heç bir ağrısı yoxdur. Sadəcə görmə normal yerində. Görmə də normaldır, amma görmə sahəsi daralır. Belə xəstələri aşkaramaq biraz çətin olur. Onlar mütləq screening müayinələrdən keçməlidirlər. Bu nə müayinədir? Aha. Biz görmə sahəsini yoxluyuruq. Görmə sahəsi yoxlanılır. Əgər görmə sahəsində daralma varsa, o zaman artıq keçilir daha dərin müayinələrə, gözün dibinin müayinəsi və s. Amma gözün görmə sahəsini yoxlamaq, bu yetərli bir müayinədir ki, belə bir xəstəlik aşkarlansın. İkinci forma bu ağrılı formasıdır. Onu aşkarlamaq, aha, daha rahatdır. Artıq təzik, göz ətrafı ağrıdır. Bəli, göz daxili təzyiq qalxır, bəli, və bu qalxma nəticəsində adətən bu kəskin qalxmalardır və bu ağrı gözün üstündəki, hı-hı, sümükdə. Qaşın üstündəki sümükdə. Bəli, aha, bəli, bəli. Yəni gözün özü o qədər ağrımır. Nə qədər almacığın, ki, bəli, almacığın üstündəki, bəli, ağrı artıq
məcbur eləməlidir xəstəni həkimə müraciət eləmək. Çünki baş ağrısı ilə dəyişik salına bilər. Dəyişik salına bilər. Məsələn ki, hipertonikdir, elə biləcəkdir ki, ancaq təzikdən baş ağrı. Üçlü sinirin iltihabları, ondan başqa qaymorit kimi xəstəliklər də belə klinik belə deyək, görüntü verə bilər. Amma bilinməli bir şey var ki, aşkarlamalıdır nədən? Nədən? Səbəbi. Çünki əgər risk varsa qara suda, əlbəttə ki, xəstə gələcəkdə artıq müəyyən əziyyətlərlə üzləşəcəkdir. Ona görə vaxtında, bax, belə əgər xəstələr varsa ağrılanır, mütləq müraciət eləməlidirlər həkimə və aşkarlamalıdırlar. Səbəb nədir? İkinci əlamət, hansı ki, o qədər geniş belə deyək, müşahidə olunmur, amma yenə də olur. Belə xəstələr işıq mənbəsinə baxanda, yəni lampaya baxanda, lampanın, işıq lampasının ətrafında belə bir şaxələnmə görürlər. Güneş kimi. Elə bil ki, güneş kimi şaxələnmə görürlər. O məhz təzyiqin qalxdığı vaxtda olur. Yəni ona da fikir vermədilər. Əgər elə bir şey varsa, yenə deyim ki, bu da ayrı göz xəstəliklərində də müşahidə oluna bilər. Amma qara suyun əlamətlərindən biridir. Bax, belə əlamətlər var. Bundan başqa xəstələr, yəni müəyyən dərəcədə ev şəraitində hətta öz görmə sahələrini yoxlaya bilərlər. Məsələn, bir insan irəliyə doğru baxırsa, bəli. Hansı tərəf? Bəli, mən sizə deyim. Aha, deyim. Yəni, əgər xəstə baxırsa düz, yəni düz. Onun üçün o hər hansı bir müəyyən nöqtə seçə bilər divarda. Ondan sonra həmin gözünü zilləyərək, məsələn, bir göz əllə yumulur, baxılır həmin nöqtəyə və əl, barmaq, gözün qarşısında o nöqtəyə baxmaq şərti ilə çəkilir qırağa. Təxminən bax bu bucaqda, mən indi sizə göstərdiyim bucaqda görüntü itməlidir. Əgər görüntü bu bucaqda itirsə, demək görmə sahəsi bayra, həmin normaldır. Gözdə normaldır. Və sonra həmin gözü bağlayaraq yenə də əks tərəfə, burun tərəf. Burun tərəfdən bizim görmə sahəmiz daha dardır. Təxminən bax bu nöqtədə, mən indi göstərdiyim nöqtədə, görmə, görüntü itməlidir. Bəli, kimdəsə ola bilər ki, geniş olsun görmə sahəsi. Amma əgər bu, mən göstərdiyim nöqtələrdən dardırsa, o zaman bilmək lazımdır ki, bu qara suyu riskində olan bir xəstəlik. Yaş həddi var bu xəstəlikdə, yoxsa yox? Mən sizə deyim ki, bu xəstəliyin ümumiyyətlə yaş həddi yoxdur və çox vaxt görürsünüz, hətta uşaqlarda buna juvenil glaukoma deyirlər, yəni çox körpələrdə belə bəzi uşaqlar görürsünüz, böyük bir gözlə, buftalim deyirlər, yəni öküz gözü, belə onu latın dilindən tərcüm eləyəndə, amma bu gözün əsas görüntüsü odur ki, göz bir göz, o birisi gözə nisbətən həddindən artıq ifrat dərəcədə böyümüş şəkillərdir. Göz daxili təzyiq uşağın gözü çox elastik olduğuna görə onun divarlarına təsir eləyib və göz almasın böyüdür. Bax, belə görüntülərdə, əlbəttə ki, belə uşaqlarda biz heç nə edə bilmirik. Çünki onlar artıq doğulmuşkən kör doğulurlar. Yəni, anadan gəlmə. Anadan gəlmə glaukoma ən ağır glaukomalardan biridir. Ondan başqa, məsələn, uşaqlarda tez-tez rast gəlir xroniki uveit nəticəsində. Bu, iltihabi xəstəlikdir, gözün iltihabi xəstəliyi. Soğuk dəymədən olur, necə? Bəli, belə uşaqlarda tez-tez göz qızarır, gözdə qızartılar olur, gözün qarasının forması, bəbəyin forması dəyişir. Əgər belə bir şey olursa, əlbəttə ki, mütləq həkimə tez müraciət etmək lazımdır. Çünki bu uveit keçə bilər, tez-tez keçir glaukomaya. Və sonraki dövrdə belə cavan adamlar görmələrini itirirlər. Doktor, görüntü ilə tamaşaçılarımıza nəsə maraqlı olardı, nəsə göstərərdi. Ümumiyyətlə, mən istərdim ki, göstərim. Bizim gözümüzdə daima, belə deyək, maye dövranı var. Bizim gözümüzdəki maye diyanmayıbdı. O daima axardadır. Və burada bu görüntü dövran edir sanki. Dövran edir, bəli. Çünki əgər o su, o maye diyansa, orada infeksiyanın inkişafına bakteriyalar çoxalar. Müəyyən dərəcədə imkan yaranır. Bax, burada gördüyünüz kimi gözümüzdə maye, bax bu siliar cisim deyilən bir cisimdə formalaşır və ondan sonraki dövrdə bu maye gözün daxilindən trap sistemi ilə, trabekulyar aparat deyilən bir şeydir, adi trap sistemi ilə gözdən xaric edilir. Bax, bu mayenin dövranı normaldır. Amma əgər belə bir vəziyyət baş versə ki, mayenin dövranı pozulur, gördüyünüz kimi burada
mayenin çox bir az hissəsi gözdən xaric edilə bilir, qalan hissəsi isə qalır. Gözdə qalır və o göz daxili təzyiqi qaldırır. Bu dəqiqə düşün, bu glaukomaların bir neçə formaları var. Məsələn, var açıq bucaqlı və bağlı bucaqlı glaukoma. Bağlı bucaqlı glaukomanı müalicə etmək daha rahatdır, nəinki açıq bucaqlı. Açıq bucaqlı burada nəyə görə deyilir? Yəni, bu sahədə bəzən görürsünüz ki, bəbəyin qırağı, yəni qüzehli qişə gözün maye dövranını bağlaya bilir. Bunu Dəli. Açmaq rahatdır. Amma əgər bax, bu trabekulyar sistem, yəni bu xırda dəlikli bir tor tutularsa, Aha. onu açmaq artıq çətin olur. Burada müəyyən müasir müalicə üsullarına əl atmaq lazım. Müalicə olur. Yoxsa cərrahiyə? Mən sizə deyim, təxminən haradaysa bir 40 il, 50 il bundan qabaq, əlimizdə yalnız cərrahi üsullar idi. Yəni gözün daxilindən mayeni çıxartmaq məqsədi ilə. İnkişaf etdikcə elm və müəyyən instrumental müalicə üsulları biz nail olduq ona ki, artıq cərrahiyəsiz belə xəstələrdə remissiya, yəni xəstənin gözün daxili təzyiqin aşağı düşməsini əldə etmək olar. Bunun üçün mən belə deyək də, ilk öncə xəstə müraciət edəndə həkimə, biz həmişə başlayırıq dərman müalicəsindən. Bəli. Çünki hal-hazırda müxtəlif növ qruplar, dərmanlar var, dərman vasitələri ki, onlar göz daxili təzyiqi salır. Bəzi xəstələrə hətta o dərmanların hamısı birdən yazılır, düzdür. Bu müəyyən dərəcədə düzgün deyil, amma məcburən, çünki göz daxili təzyiq normallaşmır. Ondan sonra əl atılır lazer üsullarına. Lazer müalicələri, trabekuloplastika və s. kimi müalicələr, bunlar yönəlib ona ki, bax, bu trabekulyar sistemi, yəni bu xırda dəlikli bir toru içərisində böyük dəliklər açmağa. Bəli. Və bu böyük dəliklərdən mayenin gözdən xaric etməsini saxlamasına aparılır. Və burada SLT deyilən lazer, yağ lazer trabekuloplastika, diod lazer trabekuloplastika deyilən kimi üsullardır. Bunlar hamısı var, mövcuddur. Və əgər bu üsul artıq kömək etmirsə, o zaman biz keçirik daha invaziv cərrahiyə, yəni ki, müdaxilə daha da dərinləşir və əməliyyat vasitəsilə. Onu da deyim ki, son zamanlar, yəni genə də elmi tərəqqi nəticəsində və texniki tərəqqi nəticəsində artıq elə bir cihazlar, elə bir alətlər var ki bizim əlimizdə. Onun vasitəsilə, əgər əvvəllər biz əməliyyat edirdiksə və təzyiq normallaşmaya da bilərdi əməliyyatdan sonra. Çünki biz müəyyən bir kanal açırdıq gözün ön Bəli. Kamerası ilə xaric arasında və maya xaric olurdu. Bu dəqiqə üçün bax, bu əməliyyatları çox xırda, məsələn, mən istəyərdim indi biz baxaq. Yəni, həm asan yolla, Bəli. Həm də az bir zaman Bəli. İçərisində bu əməliyyatlar olur. Az bir zaman içərisində, yəni cərrahi əməliyyatın zamanı qısalıbdır. Bax, burada görüntüdə görsənir, xüsusi ekspres drenajları, mən istəyərdim ki, bizim operatorlar Bəli, görürlər tamaşaçılarımız. Çox gözəl. Bax, burada gördüyünüz kimi, xüsusi drenajdır. Yəni, barmağın üzərində o xırda bir toz şəkilində balaca bir alətdir. Amma əslində, böyütsək, o yetəri qədər mürəkkəb bir cihazdır. Bu, gözün divarına yerləşdirilir, Aha. xüsusi injektor vasitəsilə. Və ondan sonra bu göz daxili təzyiq bu drenaj sistemlə daima normal dərəcədə saxlanılır. Çox sağ olun, doktor. Çox sağ olun. Bax, Buyurun. Bu gözəl informasiyalara görə inşallah sizə müraciət edən xəstələrimizin həmişə gözü işıqlı olar, nurlu olar. Əzizlərimiz, bu arada təşəkkürlərimizi bildirmək istəyirik Baku City Hospital'a. Səhhətində bir problemi olan həm vətənlərimiz buyurub müraciət edə bilərlər Baku City Hospital'a. Çünki bu hospitalda doğrudan da Azərbaycanımızın ən tanınmış, ən mütəxəssis həkimləri fəaliyyət göstərirlər. Daha bir təşəkkürümüzü isə bildirmək istəyirik Sanni mağazalarına. Tək şəxsiyyət vəsiqənizi götürüb yollanırsınız Sanni mağazalarına və ən aşağı qiymətlərlə, sərfəli kredit şərtləri ilə və faizsiz kreditlərdən istifadə edərək evlərinizə ürəyiniz istəyən malları əldə edə bilərsiniz. Son olaraq, təşəkkürümüzü bildirmək istəyirik geyim mağazamıza Metro Əcəminin yaxınlığında yerləşən Lady Kruba və xüsusilə Ümid bəyə və Ülvi bəyə hörmətli xanımlarımız payız qış kolleksiyası var. Buyurub müraciət edə bilərsiniz. Bugünlük bu qədər. Sizinlə sağollaşırıq. Doktor, sizə də təşəkkürümüzü bildiririk studiyamıza gəldiyinizə görə. Sağ olun əzizlərimiz. Özünüzdən müğayət olun. Salamat qalın.